Salamlar hər kəsə, hamınızı salamlayırıq. Supersun kanalımıza xoş gəldiniz. Super analar ilə Super Anlar verilişi efirdədir. Və aparıcınız əlbəttə ki, mən Xatirə. Və Elnurə. Mən də salamlayıram hər birinizi. Nəzərinizə çatdıraq ki, bu verilişimiz Supersun yağlarının təqdimatında efirə gedir. Bugün sizin için göbələk şorbası hazırlayacağım ve qonağımız da var. Qonağımızı təqdim edin Nurə. Qonağımızı çok sevə-sevə təqdim edəcəm sizə, çünkü o da super analarımızdan biridir. Respublikanın əməkdar artisti Lalə Məmmədova. Lalə, hoş gəlmişsən. Hoş gəlmişsiniz Lalə xanım. Çok sağ olun. Super anaların əhatəsində olmaq özü də bir deyək ki, gözəl göstəricidir. Çünkü analar bilirik ki, böyük bir nesil yetiştirirler ve anaların cəmiyyət yetiştirirler. Ona göre de anaların her tərəfli bilgili olmasının həmişə mən tərəfdarıyam. Baxmayaraq ki, iş adamıyam ama mətbəxtdə anaların öz övladları için sağlam qidalar yemeyi pişirmesi bugünləri ki, çok da rast gəlinən bir şey değil. Çünkü hanımlar biz mətbəxtdən uzaqlaşıb ancaq iş adamı olmağa üstünlük verirlər. Mən gələcəm birazdan Lalə ora. Biz onda biraz ingredientləri sayın. Deməli, əlbəttə ki, göbələk şorbası üçün bizə göbələk lazımdır ilk növbədə. Qaymaq lazımdır, soğan, sarımsaq. Ədvalar siz öz zövqünüzə uyğun necə istəyirsiniz seçə bilərsiniz. Bizdə burada biber olacaq. Bunun adı belə şəhər biberi. Hə, şəhər biberi, duz, pul biber, sarı kök və biraz mixəydən istifadə eləyəcəyik. Başlayaq. Xeyin olduğunu heç bilmirdim mən. Ve göbələk, burada şampinyonlar görürəm mən. Başka göbələk növündən olur mu bunu eləmək? Mən adətən şampinyondan istifadə edirəm. Ümumiyyətlə, mənim ən çox istifadə elədiyim göbələk növü de odur. O biri göbələklər biraz risk eləmirəm. Mən də risk eləmirəm. Qorxuram. Başlayaq hazırlama. Mən soğanı başlayayım doğramağa. Bıçağınız. Ha, bıçağım buradadır. Mən keçən veriliş arası biraz barmağımı o bıçakla ehtiyatsızlık ucubatından zedeledim ama siz eləməyin. Tez-tez hazırlayırsınız yemeği Lalə xanım mətbəxinizdə evdə. Son 6-7 ildir ki yox, çünki valideynlərimlə yaşayıram. Anam da öz mətbəxi məşarını heç kəsə vermir. Mən də keçəndə əsəbləşir. Deyirsən, heç də bacarmırsan. O elə deyəndə mən də deyirəm ki, onu da gəl belə elə edir. Mikrofonu verim, sənə mənim əvəzimdə oxuyur. Ananız mənim kimidir. Mən də heç sevmirəm mətbəxtdə yanımda kimsə olanda. İndi burada veriliş gərək məcbur. Xatirənin yanındayam. O nə qədər, ən xırdam doğranmalıdır çox. Sonra xırda belə gedəcəm üstündə. Daha da xırda olmalıdır, daha da xırda, ümumiyyətlə istəmirəm, mən soğan sevmirəm belə ağza gələndə çox. Bəs olmaz mı məsəl üçün toyuq bulyonunda elədiyimiz kimi məsələn bütöv salasız, sonra çıxardasız soğanı atasız? Mən elə eləyirəm normalda. Elə də olar, elə də olar, amma artıq doğradıq. İndi xırda-xırda bunu doğrayacağım. Soğan sevməyənlər, soğan sevməyənlər. Çünki bizdə də uşaqlar, nə Ayşə, nə Mahir sulu yeməyin içində elə sevmirlər soğan görünəndə. Ona görə bütün sulu yeməklərdə mən soğanı bütöv atıram, bişəndən sonra soğanı çıxardıram, tullayıram, görünmür heç. Siz o zaman işinizdə uğurlar. Bir şey də deyim ki, mən hələ ömrümdə göbələk şorbası yeməmişəm. Və ilk dəfə bugün dadına baxacağam. Yiyəcəksiniz, bugün çox sevdim. Onu indidən sonra yiyib yeməyəcəyim və bundan asılıdır. Bugün sevsəm, yiyəcəm. İlk dəfə dadına baxacağam. İnşallah bəyənərsiniz. Lalə xanım da sizdə. Mən deyəcəkdim, Elnurə xanım çoxdandan dəvət eləyərdim. Göbələk şorbası yeməyə hiç mən də bilsəydim. İllərdir biz düzü tanışıq, amma bilmədim ki, Elnurə xanım heç vaxt onun dadını bilməyib. Yox, heç vaxt yeməmişəm. Mənim sevdiyim yeməklərdəndir. Göbələk şorbası özdə hər adam da onu yaxşı hiss edib pişirmir, onu da deyim. Hətta bizim ən tanınmış restoranlarda belə yediyim hər göbələk şorbası xoşuma gəlir. Bilmirəm, daha əvvəllərdən var idi mi? Göbələk şorbası ümumiyyətlə. O macar mətbəxindədir, mən o tarixini də öyrənmişəm. Çünki ilk dəfə onu mən yemişəm, biz konsert proqramına çıxış eləyirdi. İlqar Muradov, Siyavuş Kərimi Hollandiyadaydıq və bizə orada dəvət elədilər. İndiyə kimi yadımdadır hətta şəhərimizə Haqadaydıq və kiçik bir İtalyan restoranında ilk dəfə o göbələk şorbasını gətirdilər. Kuliç
formasında qara çörəkdi və o şorbanı onun içinə töküb mən elə hesab edirəm çünki o xırtıldayırdı çörək. Məncə onu sobaya qoyub çıxartmışdılar. O qədər xoşuma gəlmişdi. Hətta mənim bir xasiyyətim də var, onu da deyim. Çox xoşuma gələn yeməklər olanda başlayıram onu diqqətlə dilimdə. Degustator kimi. Hansı yəni dadlar gəlir ağzıma, onu yadımda saxlayıram. Çünki hər restoranda gedib adam utanır da soruşmağa, aşbazı tapım, nə qoymuşsunuz bunun içinə. Çünki bir-iki də belə salatlar düzəltmişəm hətta. Amma məndə var, mən bir şey xoşuma gələndə, məsələn, mən xahiş eləyirəm ki, vaxtı varsa şef bir yaxınlaşsın, görüm nə əlavə elədi, necə elədi, bunun sirri nədir, yəni mən soruşuram. Təxmin eləyirəm ki, məsələn, biz sənət adamları hissiyyatda olurlar, düzü mən daşbaz ola bilmərəm, amma hər yerdə o imkan olmur. Məsəl üçün, mən də sizin kimi soruşmuşam. Şah plovunu necə bişirilər, aşbaz profesional mənə anladı və anladığından sonra mənim kimi heç o şah plovu bişirən evimizdə ikinci adım yoxdur. Bişirirsən. Sirrimi də heç kəsə demirəm. Demədim. Həmişə bişirə bilmərəm, yox əlbəttə ki, deyərəm yalançı çıxaram. Amma arada bir olur da görsünüz ki, nəsə belə mətbəxə keçmək istəyəndə, təcrübləndirmək istəyəndə, hə, onu bişirirəm. İndi belə deyək də, inşallah bilirəm ki, təzə evə köçəcəksən bir az da. O evə mən qonaq gələcəm. Hətta yığışıb Xatirə xanım bütün komanda ilə qonaq gələk. Və siz bizə o dediyiniz şah plovu bişirərsiniz. Böyük məmuniyyətlə sevə-sevə bişirərəm, sevə-sevə. Lale, son zamanlar mənə elə gəlir ki, ən çox müzakirə olunan mövzu sənin imicindir. İmicində dəyişiklik eləmsən. Öncədən deyim ki, mən çox bəyənirəm. Çox sağ olun. Mən ümumiyyətlə, baxma, deyirlər ki, saç qadının yaraşığıdır, amma mən belə qısa saçı sevirəm ki, zaman-zaman məndə də olubdur belə qısa saç. Yadımdadır. Aha. Bəs insanlardan aldığınız tepki necədir? Psixoloji olaraq anlayıram insanları. Yəni, hər dəfə göz öyrəşdiyi adam birdən-birə fərqli şəkildə çıxır. Ola bilsin ki, hər kəs zövqündə olmaya bilərəm. Amma özünün xoşuna gəlir. Məncə, əsas bu olmalıdır. Əlbəttə ki, insan özü içərdən daşımalı. Daşımalı, yəni bunu göz altına alır və bunu daşıya biləcəksə, bu imicin dəyişikliyinə razılıq verir. Artıq illərdir mən Elnur Həsənovla çalışıram. Ancaq son bu 3-4 ili artıq konkret olaraq həm də bir prodüsör kimi, son 3 ili prodüsör kimi çalışmağa başlamışıq. Həm imic, həm bütün sənət işlərimdə və göz qabağındadır görünən işlər də, kliplər məsəl üçün. Sonuncu Elnura da salamlarımızı göndərək. 90-lar məsəl üçün proyektli, Elnurun proyekti idi. Musiqi rəhbəri Akif Hüseynov bizim hər kimsin tanıdığı. Bundan Akifə də salamlarımı çatdıram bütün musiqiçi dostlarıma. Sonra yay konserti var idi bir Filarmoniyanın həyətində. Kliplər Bir Sevgi, yəni son işlədiyim, çalışdığım bu kliplər var idi ki, insanlarda çiçək klipi, insanlarda artıq mən hazırlıqlıydım. Nəyə görə? Çünki hamını aid eləmək olmaz o toplumda. Məncə sənət adamları, işgüzar adamlar, bir balaca anlayışı olan insanlar heç vaxt məncə bu sosial şəbəkədə heç kəsin xəttinə dəyəcək bir şey yazmaz. Bəyənməyəcəsə heç nə yazmayacaq. Mən də elə fikirləşirəm. Yəni, mənim də zövqümə güvənirsən, mən ilk gündən deyirəm ki, mən çox sevirəm və özünü də çox istəyirəm. Çünki indi insanların adlarını sadaladın, yəni illərdə eyni adamlarla işləyirsən. Çox sadiq dost kimi, çox sadiq komanda yoldaşı, eyni insanlara dəyər verirsən, bir yerdə inkişaf eləyirsiniz. Bu mənim çox xoşuma gəlir. Çox sağ ol. İnşallah bu belə də davam eləyər. Bir də mən niyə təəccüblənmədim ona görə deyim. Bir misal var da, deyirlər ki, əşi, mən vecimə deyil kim nə deyir desin. Məsəl üçün, mən o fikirlə razı deyiləm, mənim çünki çox vecimədir. Çünki bir yerlərə insan gəlib çatında ki, mənim yollar keçir, əziyyətlər çəkir və o sevgini itirmək bir anlıq bir şeydir. Onu heç vaxt istəmərəm də itirim. Amma qaldı ki, o yazını yazılan insanlar niyə məni təəccübləndirmədilər? Yadımdadır ki, bir az ailəmdə problem olan kimi hər kəs artıq bir məhkəmə qurmuşdu evində, məni artıq orada mühakimə eləyirdi. Sonra ana oldum, kilo aldım, bu da təbii hal idi. Amma onu da hətta belə anlamayan insanlar oldu ki, bu nədir, nə boydan adı, bu nə köklüydü. Anlaşılandı mənim vəziyyətim. Ayıqladım başqa cür. Saçlar kəsildi, başladılar ki, ay siz necə qoca almışsınız, vay, vay, vay. O yüzdən də mənim birdən-birə imicimin dəyişilməsi.
Aslında çok farklı demezdim çünkü bundan önce de saçlarım kısaydı. Evet. Tek saçtan söhbət gitmiyor. Yani insan dahilen hissedilmelidir. Bugün ben bunu hissediyorum. Bilmiyorum belki sabahları ben bak böyle ayağımın topuğundan böyle deyir. Saçlar isteyeceğim, hissedileceğim, ona tələbatım olacak. Yaxud da her geyim barisinde her şey insanın hem repertuarı hem de hayat tərzi, içerisi dahiline mütləq üst üste düşmelidir. Mesela bir insanın özü istemiyorum sözü kesirəm. Ola bilə bir muğam ifaçısıdır və o nə qədər modern geyinsə də onun daxili ondan xəbər vermir məsəl üçün. Daxildə başqa bir şeylər hiss edir, amma məcburdur bugün gündəm xatirinə daha gözəl geyinsin, daha bildik modern geyinsin. Gözəl yəni insana yaraşan hər şey gözəldir zaten. Ona görə də bu şeyləri mən həmişə nəzərə alıram ki, mütləq repertuarı sənətçinin, həyat tərzi, daxili hamısı bu geyimlə, saçla üst-üstə düşməlidir. Eynən, elədir. Biz söhbətimizə davam eləyəcək, çox da maraqlı gedir. Amma Xatirə xanım da orada əziyyət çəkir, necə ki siz çəkdiyiniz əziyyətlərdən danışdınız. Necə gedir işlər? Çox yaxşı gedir. Mən artıq doğramışam, soğanı çox xırda-xırda doğradım ki hiss olunmasın. Ağızda göbələyi doğuram, amma artıq soğanı qızartmalıyam. Və bunun üçün əlbəttə ki Supersunun bu ərinmiş yağından istifadə eləyəcəm. Çox severək istifadə edirik biz mətbəximizdə Supersun yağlarını. Çünki yeməkləri çox ətirli eləyir, çox dadlı alınır. Burada artıq neçənci dəfədə hazırlayırıq. Sevə-sevə də yeyirik yəni. Ən əsas odur ki, Supersundan yağ əritməyə vaxtın getmir mətbəxtə. Ən əsas məsələ. Yəni, iş xanımları olsun, belə lap ev xanımları olsun, onu əridəcəyin vaxtı. Çünki kontrollu şəkildə yağ ərinməlidir ki, vaxtı keçməsin, ötməsin, rəngi dəyişməsin, qıvamında olsun. Amma ki, məsələn, əridilmiş Supersun yağı mətbəxtə, yəni... Can rahatlığı xanımlara da. Oradan artan vaxtını özünə sərf eləyə bilər, başqa iş görə bilər evdə. Yağımız biraz qızan kimi soğanları əlavə edirik, daha sonra isə göbələkləri əlavə edirik. Gözləyirik ki, biraz suyunu bıraxsın göbələk. Lalə, yeməklə aran necədir? Çox yaxşıdır. Baxanda hiss olur ki, çox da yaxşı deyil son zamanlar. Yəni, gözəl görünmək üçün biraz yarı ac, yarı top qalmalıyıq. Məsəl üçün, mən çox görürəm uşaqlarla danışanda deyirsən ki, Nərgizi ora apardım, Çinarəni bura gətirdim, tədbirləri var, yemək istədilər, yemək hazırlayıram. Uşaqların yeməyinə, məsəl üçün, bəzən olur ki, analar özləri diyet saxlayırlar, məsəl üçün, səhnə tələb edir, yemək istəmirsən, nəticədə uşaqlar bundan əziyyət çəkir. Uşaqlar üçün nə edirsən? Uşaqlar üçün, əslində bizim dediğim kimi de evde mətbəxin açarı anamdadır və anamdakı biraz kaprizli adamdır. O çalışır ki, hər şey sağlam qidalanmalıdır. Məsəl üçün, yeməyi ikinci dəfə qızdırıb yedizdirmək uşağı onun üçün böyük bir faciə ola bilər. Hər şey sağlam, bir dəfə yeməlidir. Mənim problemlərim uşaqlarımla, özüm yəni diyetədə olsam da, uşaqlarım düz yeməyinə nə qədər fikir versəm də, onların özləri, məsəl üçün, ətdən imtina ediblər. Mənim uşaqlarım nə ət, nə toyuq, bunu mən əgər ayda bir dəfə hansısa bir yeməyin içərisində bunu onları yedizdirəmsəm, mən dünyanın xoşbaxtı ola bilərəm. Yəni, mənim üçün bir bayramdır. Amma nə maalesef də bu son illərdə hər kəsin çəkdiyi problemləri biz də çəkirik. Uşaqlar məsələn, fast foodu daha çox sevirlər. Çalışırsan ki, yeməsinlər, mən bilirəm onu. Arada bir nəsə bir yol verirəm, bayram verirəm onlara, amma sevdiyimiz, ailəlikcə sevdiyimiz bir yeməyə var ki, onu hər formada biz sevə-sevə yeyirik, o da bizim milli mətbəximizdən plovdur. Sadəcə uşaqlar ətlərini yemirlər. Düyüsünü yeyirlər ən azından. Amma Nərgiz, məsəl üçün, daha biraz canlıdır. Çinarə çox zəifdir. Çox maraqlıdır ki, məncə oturaq həyatdan, məsəl üçün, uşaqlar da görsünüz ki, biraz, deyək ki, bizə elə gəlir ki, onlar ətli canlı və ki, sağlamdır. Sağlamlıq, amma əslində ondan deyil. Məsələn, mənim uşaqlarım şiriniyyatı çox sevirlər. Nərgiz yemək yeməyə bilər, amma şokoladı çox sevir. Şokoladla çay içər, tortla çay içər. Bəlkə belə onun kilolu olmağına bir balıcı odur. Çinarə məktəbə gedirmi? Bil, getdi. Ümumiyyətlə, necə gedir məktəbləri?
Vaxtım da çoxdur onlarla yəqin ki məşğul olmağa. Son günləri çıxsaq ki klip çəkilişlərim var idi, mən bilirdim. Əslində bütün yay... Amma mən yəni sənət adamları dediyin kimi sənətdədirlər, işlədirlər. Hətta məsəl üçün bu pandemiyadan öncə də məsəl üçün ara sıra danışırdıq. Nərgizi ora apardım, Nərgizin məktəbinə getdim, Çinarəni apardım. Onların rəfiqələrinin doğum günü də ora gedirik. Yəni əslində maksimum çalışırsan uşaqlarla maraqlanırsan, mən bunu bilirəm. Sən necə bir anasan. İndi məsəl üçün dərslərində evdəsən, özündə deyim elm adamısan, namizədliyim var, müdafiə eləmişsən, dərslərinin üstündə özün durursan. Yəni belə ana ilə də uşaqlara çox da rahat deyil məncə. Yox, mən deməzdim o dediyi səviyyədə dura bilirəm. Adam çöldə yəni bu işlərin öhdəsindən gələndən sonra evdə insan dincəlmək istəyir. Bir də səbri o səviyyədə çatmır. Yəni oturum tam dərsi onlarla bir yerdə. Mən baxmayaraq ki, ingilis dili müəlliməsi, mənim övladım ingilis dili bölməsində oxuyur. Məsələn, o danışır, bəzi şeyləri danışır. Görürüm, yarıda artıq ya məni yuxu tutacaq, ya da ki, çox yorğun oluram mən evə gələndə. O yüzden de mənim evlatlarımı deyə bilmərəm ki, bütün... Ya buna məşğul olacaq insanlar var, rahat da mesela bacım bilirəm bu işi nəzarət edir, anam nəzarət edə bilər, dayı nəzarət edə bilər. Amma əlbəttə ki, ananı heç kəs əvəz eləmir. Sadəcə mən bilirəm ki, onlara elədiyi kaprizlər ki, ay mən yorulmuşam, yox bunu yazmıram, bunu öyrənmirəm, mənə eləyə bilməzlər. Aha. Bu şeylər var. Amma qaldı ki, Nərgizin birinci sinifə gəlmiş. Birisi ki, bu son dövrlərlə əlaqədar onlayn dərslərdir. Son günlərdə biraz internetdə də bir problemlər yaşandı. O yüzdən tək mənim üçün yox, bir çox valideynlər üçün. Demək olar, elə hamı üçün ürək açan bir şey deyil. Çünki onlayn dərs, distance dərs, onlar o əlbəttə ki, nəticəni verə bilməz. Uşağın birbaşa müəllimlə təması, o başqa bir şeydir. Amma Çinarəyə laf çox ürəyim ağrıdı. Çinarənin qismində bütün deməli birinci sinifə gedən ibtidai sinifləri, çünki uşaqlar hələ yazma oxuma bilmirlər. Yazma oxumadan da əlavə onu öyrənəcəklər, amma o bayram havası ki var idi biz hər dərs ili başlayanda məsəl üçün adətdən idi. Birinci sinifə bütün dostlar, tanışlar yola salırdı. Fikirləşirdik ki, məsəl üçün Çinarənin birinci sinifində mən də olardım orada. Yəni o sevinci biraz yaşamadılar. Mən də fikirləşirəm ki, onların məsəl üçün həyatından bir şey əskik qaldı. Doğru. Bir də tam buraxılış sinifləri də eyni. Uşaq həm məktəbin tam abu havasına girə bilmir, həm də uşaqlığından ayrıla bilmir. Yəni hələ də o oyuncaqlarla oynayır. Mən bir şey deyim, oyuncaqlarla mən də oynayıram bu dəqiqə. Məsəl üçün, bəzi konstruksiyalar var, onları məsəl üçün gətirirlər. Bəzən otururam, heç qardaşımın nəvələri var, aman vermirəm, özüm otururam, yığıram. Gəlirlər, bibi bunu belə yox, belə deyirəm, deyən mən özüm yığacaq. Yəni ki, bəlkə də uşaqlığımızda olmayıb da elə şeylər, ona görə onun dadını çıxardırıq indi. Bəlkə də, amma mən evə gələn kimi, yəni... Sakitliyi və dincəlmək istəyirəm. Çünki bir siz nəyə görə? Çünki mən bütün həyatım boyudur. Son illərdə bir balaca, yəni pandemiya ilə bağlı bir balaca evdə otura bildim. Siz də səbir edin ki, səhər açılır. Əgər səhər efiri varsa, səhər efirinə getməli. Və səhər efiri üçün hazır olmaq üçün salona gedilməlidir. Sonra çıxırsan, qaçıb dərs deyirsən və bir siz bu da pedagoji fəaliyyət. Çox böyük fiziki və zihinsəl, çox enerji aparan bir şeydir. Axşamlar yenilik çıxış var. Mən deyək ki, yadıma salmaq istəmirəm. Hələ səfərlər. Hətta yadıma salmaq istəmirəm ki, mən ümumiyyətlə o zamanlarda nə cür çatdırırdım bir yana və nə cür mən o tab gətirmişəm. Amma pandemiya biraz təmbəlləşdirdi kimi? Mən deməzdim, pandemiya bizə bir çox şeyləri dəyərləndirdi. Məsələn, evdə oturmağı. Bəzi şeylər var ki, deməyin ki, evdə oturan, evdən xəbərsiz, bunlardan xəbərsiz. Mən valideynlərimlə özü daha çox vaxt keçirdim, evlatlarımla vaxt, bu sözsüz ki, hər bir tərəf var. Amma bizə elə gəlirdi ki, biz hər zaman səhnədə çıxıb oxuya bilərik, hər zaman səhnə bizim üçün açıqdır. Baxmayaraq ki, indi mənim sənət yoldaşlarım tərəfdən düzdür. Eşənliklərinin olmamasından çox şikayətlər olundu, biz necə eləyəcəyik, maddi tərəfi çox işıqlandırıldı. Məsələn, mənim üçün mənəvi tərəflər daha ağırlı oldu. Çünki insan necə, yəni qanadı sınmış bir quşa özümü bənzətdim, səhnə yoxdur. Sən mahnılı çıxıb, təzə mahnı harada oxuyacaqsan, neyin edəcəksən? Amma çox şeyə alışdıq biz. Biraz da fikirləşirəm ki, məsəl üçün,
bir nəfərin başına gəlsə, ha, çətin çəkilər bir şey. Amma dünya ki, bununla belə mücadilə apardı. Yəni, o elinlə gələn bəla deyirlər, toy bayramdır. Yəni, bu biraz ona bənzədi. Uşaqlarımızla bol-bol zaman keçirdik. Məsəl üçün, mən də iş qadınıyam, çox da mətbəxtdə ola bilmirdim və mən pratik yeməkləri çox sevirdim. Məsəl üçün, gəldim evə yarım saatda bir yemək, iki yemək hazırladım. Amma bu dəfə, məsəl üçün, uşaqlara bol-bol səhər yeməyi, günorta yeməyi, çeşid-çeşid idman elədik bərabər, əyləndik bərabər. Bəlkə onların balacalığında da mən çox evdə olmurdum. Axı, sənin kim bilirsən neçə ildi. Məsəl üçün, o illərin də acısını biz çıxartdıq uşaqlarla. Doğru, bəni danışırsınız, o da məndə də bir balaca bu formada olub. Amma mən elə gəlir ki, bəlkə də fikrimi düzgün izah edə bilməyəcəm, mən çox yorğunam. Mən hətta övladlarımla oynamağa belə yorğunam. Daxilən yorğunam, mən çox yorulmuşam. Bunu bəlkə də indirməm, ilk dəfə də belə açıb deyirəm, amma siz danışırsınız, bir çoxları danışır. Düzdür, mən də evdə oldum, mən də övladlarımla valideynəm, amma bəlkə də bilmirəm, o dediyim mənəvi tərəfləri vardı bu işin ki, bir sıxıntı var. Sizi yoran bilirsiniz, mən deyim. Çünki bizdə də evdə də eyni söhbətlər gedir. O səfərlər ki var, ha? Çıxırsınız zaman-zaman, ayda, iki ayda bir dəfə. Məsəl üçün, məndə də Ayşe o gün deyir ki, mən deyir, ayda bir dəfə samolyota minirdim. Gör, mən neçə ayda samolyota minmirəm. Məsəl üçün, o havanı dəyişməsi çox vacibdir. İnsan, məsəl üçün, hətta otururuq, məsəl üçün, Bakıdan gedirdik bir rayona. Aralanırsan biraz, elə ki, Bakıdakı problemlər qaldı Bakıda. Biraz başqa abhava alırsan. Ona görə, yəni, məncə yoran sadəcə odur. Yox, yox, yox. Yəni, ona qədər olan yorğunluğudur. Mən axı dedim, mən həm çox fiziksəl, həm zəhinsəl çox yorğunam. Siz elə görsənməsin. Baxın, mən sadəcə sadalıyım da. Adi bir insanı götürsək, orta məktəbi bitirir və ali məktəbi bitirir, işə düzəlir. Siz təsəvvür edin, mən orta məktəbi bitirirəm, bir ali məktəbi bitirirəm. Ona görə ki, valideynlərim şərt qoymuşdular. Əgər mən ciddi bir işləm, bir ciddi diplom sahibi olmasaydı, musiqiyə qoymayacaqlar. Və mən bitirirəm bu ali məktəbi, sonra yenidən digər ali məktəbə, konservatoriya daxil oluram. Eyni zamanda, biz ki, atam mənim elm adamıdır, anam da məcbur elədilər ki, yox, sən bu işin dalısıca getməlisən. Bir az məcburiyyət, amma sonradan mənim özümdə bir həvəs yarandı və 6-7 il mənim Elmlər Akademiyasındakı, Ədəbiyyat İnstitutundakı fəaliyyətim dissertant kimi o period və eyni vaxtda da mən həm pedagoji fəaliyyət göstərdim, həm sənət adamı, həm mən doğrudan da bunları hətta düşünəndə belə deyirəm ki, gərək ki, insan o qədər sevsin ki, işinin bunun ötəsində gəlsin. Şəxsən, mən sevməsədim, inanın, heç birisində yaxın durmazdım. Hətta dostlara da vaxt ayırırdın, yəni mən zaman-zaman biz otururduq, kofemizi içirdik, söhbət eləyirdik. Bu bizim özəl tərəflərimizdir, münasibətimizin. Elnurə ilə illərdir bizim tanışdığımız olsaydı, amma son, ümumiyyətlə, siz hansız dövrlərdəki insanlar həyatımıza daxil olanda biz onları çox qiymətləndiririk, çətin vaxtlarımızda. Bir boşluq var idi həyatımda, daha doğrusu bir keçid dövrü var idi. Biz o zamanlarda çox yaxınlaşdıq. Dost da nədir? Dost çətin günün adamına deyirlər. Hətta yanımda olmasa belə o insanlar haqqında haradasa söz düşsə, istəyir sənət adam olsun, istəyir belə insanlar olsun. Mənə elə gəlir ki, mənim üstündə onların haqqı var. Çünki o anlarında onlar mənim yanımda oldular. Hətta ola bilərdi ki, mən hansısa bir şeyi bilmədən, biri ki, özümü itirib, nədəsə biraz çırpınanda, bax, bu budur, bu da budur. Bir netliyi var, dostlar, yaxın dostlar, yol göstərəcək sənə. Yəni, sənə durub qıraqdan heç vaxt tamaşa eləməz. Ola bilər bugün mən buradayam, bəlkə sabahları bundan da daha yüksək zirvələrdə ola bilərəm. Amma o insanlar mənim burama, yəni, beynimə, bir də qəlbimə yazılan insanlar. Mətbəxə keçməzdən əvvəl, yəni, heç vaxt özünə deməmişəm, yəni, dostluğun üçün mən təşəkkür eləyirəm sənə. Yəni, yerim məndə başqadır, bunu bilirsən. Xatirə xanım, neynirik? Deməli, göbələyi qovurmuşuq, ora ədviyyatları əlavə etmişik, sarımsağı çox xırda-xırda doğramışıq. Qoxusunu hiss edirsiniz. Çox. Mən haqqında bir seri olmuşam. Çox gözəl ətri var. İndi qovururuq birazdan. Tam qovrulandan sonra bütün hamısı
Mən istəyirəm göbələk çox diri qalmasın. Çünki mən blenderdan keçirtməyəcəm göbələyi. İstəyirəm belə qalsın. Blenderdan da keçirdirlər. Blenderdan keçirtməmək də olar, yəni zövqə görə. Ona görə istəyirəm göbələk tam yumuşalsın ki, ağızda çox diri qalmasın. Belə. Mənim də əslində sizə sualım var, Lailə xanım. Gözləyirəm. Sizin söhbətinizə qulaq asıram, çox maraqlıdır. Deməli, mənim də iki övladım var. Sizin də iki övladınız var. Elnara xanım da iki. Allah hamısını saxlasın. Amma mənim uşağımda dəhşət iştahsızlıq problemi var. Yəni, yemək bizim üçün demək olar ki, zülmlü bir məsələdir də. Yəni, həm də birinin yediyi yemək, məsələn, obrisi yemir, onlar üçün ayrı-ayrı yeməklər pişir. Məsələn, biri səhər omlet yiyir, obrisi kaşa yiyir. Yəni, hər dəfə belə sıyıq yiyir də, belə müxtəlif. Sizdə necədir vəziyyət? Övladlarınız arasında, yəni onların yemək zövqünə fikir verirsinizmi, ona uyğun? Yoxsa deyirsiniz ki, yox, bunu yeməlisiniz, bu sağlam qidadır, bununla qidalanmaz. Bacardığım qədər çalışıram deyim. Məsələn ki, mən yediyim qidaları bilirəm ki, onlar üçün o yaddır da. Məsələn, gül kələmi mən çox sevirəm. Yaxud da ki, gül kələmin yaşıl rəngdə olan o brokolini, məsəl üçün, mənim sevdiyimdə, anamı sevdiyimdə uşaqlar onu yaxın durur. O, hətta bişəndə o neyindən halları xarab olur. Mən dediyim o yemək iştahsızlıq sizdə dediyiniz, bizdə bir ortaq nöqtə o ət yeməməyimizdir. Daha doğrusu, mən istəyirəm onu yeməyi doğrudan da, yəni, amma yiyəndən sonra biraz həzim sistemində problem olur deyənə, artıq mən belə onu görsəm də deyirəm ki, ayda ildə bir dəfə nəsə yiyə bilərəm. Amma övladlarımın vazgeçilməyəndir o səhər yeməklər var ki, şokolad yağını çox sevirlər. Yemək yesinlər deyə hər hansı bir üsulunuz var. Məsələn, adətən mən yeməkləri biraz bəziyirəm də, onların xoşuna gəlsin, gəl belə. Sizdə necə, yəni necə? Lalə məncə mükafatlandırır. Rüşvət ancaq təklif edə bilərəm, ya da ki, belə deyəyən sən müqavirə. Bax, sən bunu yesən, biz buradan çıxıb harasa gedəcəyik, yaxud da ki, mən sənə filan şeyi alacam belə. Əla, o da yaxşı üsuldur, ondan da istifadə edəmək olar. Mən fikirləşirəm ki, əgər məsəl üçün olur, bəzən uşaqlar var ki, həkimə müraciət eləmək lazımdır, yəni bu hər hansı bir sağlığı ilə bağlı problemə görə iştahı yoxdur. İndi o qədər alternativlər var ki, uşaqlar məsəl üçün bir şey atırlar ağızlarına, iştahları kəsilir. Bilmirəm başqalarını, mən heç bir zaman yeməyən uşağı, yəni öz uşaqlarımı nəzərdə duran balaca olanda, belə qaşıqla bunu yiyib, bax, qaşıqla gəzən analar var da, heç bir zaman həmişə fikirləşmişəm, yiyirsən, yiyirəm, yiyirsən, yemirəm, istəyəndə deyərsən, bax belə. Əslində, elə olmalıdır, məcburiyyət olmaz. Heç məcbur eləməmişəm uşaqları yemək-yeməyə. Yox. Sadəcə, mən bilirəm ki, məsəl üçün, bu uşaq acdır. Bu anda bu yeməyi sadəcə istəmədiyindən yemir. Amma başqa bir şey təklif eləsək, məsəl üçün, fast food, qaçı-qaçı gedib yiyəcək. O da var, məndə də. Yəni, biz özümüzdə böyüyən ailədə yemək ayrımı seçməmişik. Məsəl üçün, kimsə bunu yeməsin, kimsə bunu yeməsin. Bizdə evdə də elədir. Yəni, uşaqlar heç yemək ayrımı sevmirlər. Mən də çalışıram, onlar istəyəni bişirəm, amma tək yemək. Məsələ, elə bir şey yoxdur ki, Mahir desin ki, mən bunu yemirəm, Ayşə desin ki, mən bunu yemirəm. Yəni, onlar normaldır, bilirlər nə var. Məsəl üçün, deyə bilərlər ki, mama, axşama bunu elə. Yəni, onların istədiyini eləyirəm. Maraqlıdır ki, biz körpə vaxtı zoruna yedizdiririk, sonra zaman keçəndən sonra. Bilmirin də tədir, ağzımızı bağlayaq ki, az yeyir. Mən sizi YouTube-da izlədim, yəni bir az sizin haqqınızda intervyularınıza baxdım, söhbətlərinizə baxdım. Orada siz bir az kiloluydunuz, amma bugün görəndə siz bir az şok yaşadım, mini şok keçdim. Çox gözəl arıqlamısınız, sağ əliniz mənim başıma. Lalə də onu deyirdim, məsəl üçün Lalənin qızı Vul birinci sinifə getdi. Yəni, ikinci dəfə ana oldu, kilo aldı, yazdılar ki, kilo, yəni bu hormonlardır, yəni təzə doğum... İnsanlar olduq, yazılır, bu qədər çətindir də, yəni bizim... Olsun ki, həm də siz badisiniz YouTube-da izlədiniz, axı efirdə həmişə efir bizi böyük gözlədir. Yəni biz də əslində bu qədər deyilik, hə, bilərsiniz. Mən də bu qədər deyilik. Efirdə belə görürsünüz bizi. Efir, hə, minimum 5-6 kilogram çox görsədir. Həm də biraz qısa saçlardan sonra biraz diqqət yetirməyə başladım, çünki qısa saçlarla kökələndə bu boyun hissələr çox köbut görsənir. Amma çox yaraşır sizə. Mən də bəyənirəm. Və sizi fərqli edir. Rəngini də bəyənirəm, kesimini də bəyənirəm. Hər qadın da bu saç düzünə cəsarət eləyə bilmir. Yəni, siz cəsarətlisiniz. O cəsarət təbii ki, öz güvəndən irəli gəlir. Çünki Lalə xanım təkcə səhnədə yox, həm də akademik kariyerası var. Laləm, deyirəm ki, yeməkdə burnumuzun... İyi gəldi, az qalıb, hələ ki, mən sizi dəvət eləyəcəm.
Çünki artıq qaymağı əlavə edirəm. Daha sonra isə blenderdan keçirdəcəm. Biraz dəyişiklik elədik. Çünki fikirləşirəm ki, blenderdan keçirsəm daha yaxşı olar. Bayaq demişdim ki, blenderdan keçirməyəcəm. Deməli, qaymağı əlavə edirik, amma qazı artıq çəkirik o tərəfə, yəni altını söndürürük. Qaymaqla qaynaması vacib deyil. Bəli, bəli, vacib deyil. Qarışdırırıq bunu, daha sonra isə blenderdan keçirdirik və salam, hazır. Onda biz sizdən hazır olanda dəvət gözləyirik. Mütləq, mütləq. Lalə, artıq verilişimizin sonuna yaxınlaşırıq. Çox danışdıq keçmişdən, yeməkdən, uşaqlardan. Biraz da gələcək planlardan danışaq. Nəyəcəyik? Klip çəkdik, qəşəng bir klip. Klip çəkdik, maraqlı bir iş olacaq. Mən şəkillərini gördüm, yəni... İşi gözləyirəm də. Burada yine de Elnur Həsənov, yani işin demək olar ki 90% onun üzerine düşdü. Çünkü bu obrazı o düşünmüşdü. Bu dəfə də fərqli bir Lalə olacaq. Ümumiyyətlə, Lalə, sən səhnəyə gələn gündən hər zaman çox keyfiyyətli bəstəkar mahnıları oxumusan. Heç bir zaman yani o keyfiyyətdən yani taviz vermədin. Son illər isə ümumiyyətlə keçən ilki YouTube kanalındakı konsertin olsun, indiki bax bu klip üçün yaradılan imic olsun, mahnı olsun. Yəni təbrik edirəm doğrudan da. Mən də təbrik edirəm. Səsinizi o qədər bəyənirəm. Məktəb illəri mahnısına da qulaq asmışıq, o qədər ağlamışıq. Yəni o mahnı mənə gəlir ki, kim qulaq asır, hamı kövrəlir. Və istəyirəm siz dəvət edeyim artıq bura. İstəyirəm mənim şorbamın dadına baxasınız. İnşallah bəyənərsiniz. Onun yelə qəşək gəlir. Yəni ilk dəfə göbələk şorbasının dadına baxacağam. İlk dəfə. İlk dəfə. Və ümid edirəm ki, bu son dəfə olmayacaq. Lalə, səni belə alaq biz. O gəlinlər olaraq qaynanasını özünü bəyəndirmək istəyir. Hal-hazırda özümü elə hiss edirəm Elnura xanımın yanında. Oha. Gözün üstünü servirovka edəndə biraz bircə qaşıq. Təsəvvür eləyin də indi mənim gəlinimi. Lalə xanım bircə qaşıq istədi. Lalə xanım, gəlin biraz sizə bura göyərti də əlavə eləyim. Eləyim. Mən də həmişə fikir verirəm, önəm verirəm süfrəyə gələn yeməyin süfrəyə verilməsinə. Belə bir göyərti də qoyulsa üstünə, bir şey də qoyulsa mənim keyfim açılır. Bu biraz yəqin ki, soysa bunun qıvamı dəyişəcək. Bunun qıvamı bəli, biraz qatılaşacaq. Sizinkini də istəyirsiniz göyərti əlavə edeyim içində biraz? Yox, istəmirəm, mən bir qaşıq. Qaşıq verim sizə. Bizim qaşıqlarımız buradadır. Buyurun, Lalə xanım. Təşəkkürlər, çox sağ olun. Fikirlərinizi gözləyirəm. Verin, mən maraqlı Elnurə xan fikri. İlk dəfə, hə? Elnurə xan. Bizdə necə deyilər ilk dəfə bir şey yəndə? Başımın düşmən ağrısı. Yox, niyyət elə, niyyət. Düşmənlərə niyyət eləyim. Özüm də baxımda dağılma. Çox yaxşıdır. Əla, özü bəyəndisə, Xatirə xanım əllərinizə sağlıq. Bəyəndinizsə, bizə söz düşməz. Yəni, çox ləzzətli dəslində. Mənim üçün də ilk dəfə elimizə istiyotu var bunun. Mən istiyot qatmıram, amma... Bu, fransız sayaq oldu biraz bizim. Fransızlar belə hazırlayırlar. Çox gözəldir. Türk sayağı var. Yəni, hər ölkənin özünün biraz qatdığı ingredientlər var. Bu, fransız sayaq oldu. Belə, çox sevindim. Çox sağ olun. Bəyəndiniz, Elnura xanım? Çox bəyəndim. Əllərinə sağlıq, Xatirə. İnşallah, yəni... Fikirləşirəm ki, bunu başqa, bu fransız sayağı oldu. Türk sayağı da eləyərlər. Başqa türk sayağı eləyərək, Azərbaycan sayağına bunu çöndərmək. Biz sizi dəvət eləyərik hətta, hə, Lalə xanım. Lalə xanım da söz verdi, yəni qonaq gəldiyimizdə. Lalə xanımın əlindən də yiyəcək yəqin ki, bu şorbanı. İnşallah, elə bilərsiniz, indi bir qaşıq yedik, belə qoyduq. İndi kameraları sürən ki, hamısı yiyək, qaraçıq biləsiniz. Lalə, verilişimizin sonuna yaxınlaşdıq, hətta çatdıq deyərəm. Çox sağ ol. Gəldiyin üçün rəng qatdın bizim studiyamıza, verilişimizə, mətbəximizə. Doğrudan da rəng qatdı, rəngarəng. Çox sağ olun. Mən də bütün sizin çəkiliş qrupunuza hamıya təşəkkür edirəm, sizə təşəkkür edirəm. Super anaların sırasında mən gördüyünüz üçün. Əlbəttə. Amma mən həmişə bu sözü deyirəm, nə cür ana olmağım, yəni ki, illər sonra bilinəcək.
Onu övladlarım da en çok sevdiğim. İnşallah her şey çok güzel olacaktı. Yani biz, buna bizim hiç şüphemiz yoktu. Ve bizim süper analara simvolik hediyemiz olur. Bu da bizim önlüğümüzdendi. Ki ben gelen kimi sizin o önlüğünüze böyle gözüm düşmüştü. Dirdim keser. Bu önlüğe gözü düşmeyen rengi bir kadın de yoktu. Hatta benim etrafımda hanımlar böyle fahiş edirler ki ne olur bize de o önlükten getir. Bana da söz veripler o önlüklerden Allah koysa bir neçə dənə. Benim özümüm var. Ben çekilişten mende kalıbdı o önlük. Ona göre de hemen önlüğü ben hediye edebilmirəm. Çünkü değeri mende farklıdır. Benim için çok değerlidir. Yani bir anlamı var. Ona göre deyirəm ki, yox, mən önlüyü sizə verə bilmərəm. Ama bizim yani ekipten xahiş edəcəm. Mənim etrafımdaki xanımlara da versinler. Mən də gedim önlüyümü geyinim. Həm rəngi, həm də bax bunları mən ilk dəfə edim. Önlüklər adətən öyrəşmişik belə. Bu biraz farklı önlüydü. Bir de renklerine de bayıldım. Bir de üstünde super analar ve super analar. Bilirsiniz, yeyilən yemək, içilən çay, o gəzilən torpaq insanlarla daha çox yadda qalır, o xatirələrlə. İndi o həmin bu əşyalar da bizə kimlərdənsə, nədənsə xəbər verir. Bax, bu mənim üçün önlük olsa belə mətbəxtə taxacağım, yəni səhnəyə yox, məhz hər zaman mətbəxtə taxacağım bir şey olsa da mənim üçün ən gözəl gündən bir an oldu, bir xatirə bizi oldu. Bizi xatırlayarsınız. Əlbəttə. Sümbürsün yağlarını xatırlayarsınız. Mütləq göbələk supunu, Xatirə xanım bişirdiyi göbələk supunu və mənim illərdir tanıdığım mənim əzizim Elnurə xanımı. Mən ümumiyyətlə arzu edirəm ki, bütün xanımlar nəinki mətbəxtə süper olsun, elə bütün həyatda da olar xoşbaxt olsun. Çünki amin, amin. Mən verilişin əvvəlində dedim ki, qadın böyük qüvvədir deyəndə biraz zarafata salırlar bunu bizim. Məncə bu sözlə də zarafat eləməsinlər, qadınla da zarafat eləməsinlər. Qadın həqiqətən onunla böyükdür ki, qüvvətlidir ki, o bir nəsil yetişdirir. Əziz bəylər. Ona görə də xanımlar tək mətbəxtdə yox, yəni hər bir yerdə həm dəstəkləmək lazımdır, həm sevmək lazımdır. Və verilişimizin sonunda sağollaşırıq artıq. Yəni bəzi xanımlarımız var, onlar bacıdılar, onlar bibidirlər, xaladılar və bəzən bəlkə də özlərinin evladları yoxdur, amma ana yarıları sayılır. Yəni çox əməkləri var üstlərində. Ona görə də mən verilişimizin sonunda bütün super analara, anne yarılarına teşekkür ederim ve nəzərinizə çatdırım ki, əziz tamaşaçılar, siz bu verilişə Supersun yağlarının sponsorluğu ilə baxdınız. Qonağımız Lalə Məmmədovaydı. İnşallah yeni verilişlərdə yeni qonaqlarımızla qarşınızda olacağıq. Bugünlük isə bizdən bu qədər. Sağ olun. Sağ olun. Sağ olun.